Burada bizden komşu Ermeni kentleri demek olar ki en yakın arazide bu çökeğin içinde iki tane çınar kola kentleridir. Bu birisi tarafta da, sağ tarafta da kelenterleri, sonra onlar adları değişiklikler. Ben köyün adından deyirəm. Qaraqaya bir de Musas kentleri var. Beş tane kentle burada biz bu dağın o yüzünde işte onların rayonudur, Şimşatın rayonudur. Evveler bizim için çok çetin olur. Hayatımızda işleyebilmemişik. Ne bileyim, tasarrufatla məşğul olabilmemişik. Heyvanlar üçün çətinlik çəkmişik, çünki otlaq sahələrinə əvvəllər məsələn heyvanları başından bırakırdık, gedib sərbəst otlayırdı, son dövrdə imkan olmayıb. Əldən çıxanda da o bizim, belə lor dildə desə, bizim döyündür. Ancaq hal-hazırki dövrdə bir daha təkrir edeyim. Bizim ordumuz var olsun, sağ olsun, Allah prezidentimizi can sağlığı versin, Allah korusun onları. Onların sayesinde demiyorlar ki, hal-hazırki vəziyyətdə təsarrufatımızla məşğuluyuq. Məsələn, önümüzdə bir qismət oturup, çörəmizi yiyə bilirik, çayımızı içə bilirik. Demiyorlar ki, indi çox yaxşı. Artıq bu ateşkəs imzalanana qədər vəziyyət çox gərgin idi. Yəni biz belə rahat kənddə hərənə bilmirdik. Hətta bu bağımızda rahat girib əkin tikin işlərimizi apara bilmirdik. Çox pis vəziyyət idi. Ancaq bugünkü günü çox şükür Müzəffər Ali Başkomandanımızın şücaəti nəticəsində, ordumuzun əməyi nəticəsində yəni biz bu artıq stabilliyə nail olduq. Allah şəhidlərimizə rəhmət eləsin.